Salam əziz müsahibəyə hazırlaşan müəllimlər, hamınız üçün xeyirli uğurlu olsun. Mən bugün sizə Azərbaycan dili ədəbiyyat fənni üzrə birinci mövzunun icmalını təqdim edəcəm. Zəhmət olmasa kanalımıza abunə olub, videoları bəyənib, şərh yazmağı, paylaşmağı unutmayasınız. Əvvəlcədən təşəkkür edirəm. Baxaq görə birinci mövzumuz nədir? Deməli, fənnimizin adı qeyd olunmalıdır icmalımızda. Sinfimiz hansı tarixdə keçirik o? Mövzumuzun adı şifahi və yazılı ədəbiyyat nümunələrinin müqayisə edilməsidir. Və mən buna standart götürmüşəm. Deyəsiz, müəllim, bu 2-1-2 nədir? 3-1-1 nədir? Gəlin, əvvəlcə onu sizə izah edeyim. Baxın, hər bir fənnin özünün məzmun xətti var. Və mən ədəbiyyatdan bəhs edirəmsə, ədəbiyyatın 3 məzmun xətti var. 1. Ədəbiyyat və həyat həqiqətləri. 2. Şifahi nitq. 3. Yazılı nitq. Bunu yaddan çıxartmırıq. Deməli, birincisi ədəbiyyat həyat həqiqətləri, 2. Şifahi nitq, 3. Yazılı nitq. Bizim mövzumuz nədən bəhs edirdi? Şifahi nitq və yazılı nitqdən. Deməli, bizim rəqəmimiz, məzmun xəttimiz neçə ilə başlamalıdır? 2 və 3 ilə. Baxın, 1 ilə yox. Çünki şifahi və yazılı ədəbiyyatdan danışıramsa, incə burada dedik ki, şifahi və yazılı nitq 2 və 3 rəqəmlə başlayır. Yəni 2 şifahi nitqdir, 3 yazılı nitqdir. Burada ədəbiyyat həyat həqiqətlərindən bəhs eləmir. Yəni hər hansı bir yazıçının həyatından bəhs eləmir. Deməli bizim məzmun xəttimiz 2 və 3 deyə qeyd olunmalıdır və burada da olduğu kimi standartımızı qeyd eləmişəm. Yəni bunlar çox önəmlidirlər. Birincisi öz fənninizin məzmun xəttini bilməlisiniz ki, geçişatı da biləsiniz. Mən həmişə deyirəm və deyəcəyim ki, öz məzmun xəttini bilməmək, öz adını bilməmək kimi bir şeydir. Yəni mütləq əzbər bilməlisiniz məzmun xəttini. Buradakıların hamısını əzbər gedin, orada çıxış edin. Bir dənə sualla versələr ki, məzmun xəttiniz nədir? Ona cavab verə bilməyin. Biləcəklər ki, özünüz yazmayıbsınız, hardansa köçürübsünüz. Ona görə mən bu nümunəni, elə əvvəlcədən də deyim ki, nümunəni verirəm və siz də bunun əsasında əlbəttə ki, öz əlavələrinizi də eləyə bilərsiniz. Öz əlavələrinizi eləyərək fikirlərinizi, beyin məhsulunuzu ortaya qoyaraq daha yaradıcı yanaşa bilərsiniz. Yaradıcı təfəkkür limitsizdir. Kim nə qədər, hansı fasonda istəyirsə tətbiq edə bilər. Deməli, mən standart götürmüşəm 2 və 3 ilə. Deyəsiz, müəllim, bəs o digər rəqəmlər nədir? Onlar bölmə, ortadakı rəqəm bölməni göstərir. Sonuncu rəqəm keçdiyin dərsi göstərir. Ona görə onları əzbər bilməyə ehtiyac yoxdur. Əzbər bilinməli olan məqam birinci rəqəmlərdir. Və oxunuşu da 2.1.2 deyil ha. İkinci məzmun xəttinin birinci əsas standartının ikinci alt standartı. Yəni, problemə müqayisələr, ümumiləşdirmələr aparmaqla münasibət bildirir. Yəni, mövzumuz da müqayisə ilə bağlıdırsa, problemə, yəni verilən vəziyyətə müqayisələr, ümumiləşdirmələr aparmaqla münasibət bildirə bilər. Və üçüncü məzmun xəttinin birinci əsas standartının birinci alt standartında da bədii nümunələrdəki başlıca fikri anladığını nümayiş elətdirir. 2 dənə standart götürmüşəm. Minimum 2 dənə, maksimum 3 dənə standart götürə bilərsiniz. Qətiyyən və qətiyyən 4 deməyin orada. Çünki 4 dənə standartı sən 1.45 dəqiqəyə sığışdıra bilməzsən. Sığışdırarsan, bilirsiniz nə vaxt? Bir Azərbaycan dilində, bir də xarici dildə. Nəyə görə? Gəlin ona baxaq. Azərbaycan dilinin məzmun xətti nədir? Dinləyib anlama və danışma. Oxu, yazı dil qaydaları. Bəli, eyni anda 4 işin 4-ünü də eləyə bilərəm. Xarici dilin ki nədir bəs? Dinləyib anlama, danışma, oxu, yazı. Bəli, 1.45 dəqiqədə 4-ünü də eləyə bilərəm. Qalan heç bir fəndə 4-ünü də eləyə bilməzsiniz. 3-ünü də eləyə bilməzsiniz. Bircə dənə ədəbiyyat idi ki, hələ şifahi nitq yazılı nitq 2 dənə məzmun xəttini biz eyni anda istifadə eləyə bildik. Digər fənlərdə qeyri-mümkündür. Sən cəbir funksiyalar, həndəsə, nə bilim, tarixi məkan, zaman, yəni bu coğrafi məkan, yəni bunları eyni anda eləmək qeyri-mümkündür. Bəlkə bəzi mövzular da ola bilər, amma o da 1%.
Yəni az olur. Amma əsas mən əsas olaraq vurğulayıram. Deməli məqsədimiz nədir? Bəs bədii nümunələri müzakirəsində ünsiyyət mədəniyyəti nümayiş etdirir və ikinci məqsədimdə də bir səhifə yarım həcmində təsvir və müqayisə xarakterli mətn yazır. Mən bu standartları özümdən havadan götürməmişəm. Ədəbiyyatın metodik vəsaitindən götürmüşəm və məqsədi də onun əsasında çıxartmışam. Standartı dövlət verir. Biz özümüzdən standart əlavə eləyənmərik. Biz öldürərlər ki, sən kimsən ki, standart gətirib qoyursan, olmaz. Amma məqsədi özümüz çıxardırıq. Məqsədi özümüz müəyyən edirik. Çünki 45 dəqiqənin ağası özümüzü, dərsin geçiratına özümüz istiqamət veririk. Yəni, məqsəd standartdan məqsəd çıxardıram. Standartı dövlət verir, mən də ondan məqsəd çıxardıram. Minimum ki, maksimum 3 dənə standart bizə polunu bəs eləyir. Məqsədimiz də dedik, yəni bu məqsəd, dərsimizin sonunda bizə lazım olacaq qiymətləndirmədə. Yəni, standartla məqsəd bizə lazımdır. Keçək inteqrasiya. İnteqrasiyanda mən musiqi ilə eləmişəm, yenə deyirəm. Kim nə ilə istəyir eləyə bilər inteqrasiya? Bəlkə mənim ağlıma gəlməyən fikir sizə gəlir. Sizin ağlınıza gəlməyən fikir mənə gəlir. Yəni, hərənin öz beyin məhsulu var. Heç kəs heç kəsdən köçürməsin. Hər kəs bu nümunəyə uyğun olaraq özü bir fikir ortaya qoysun. Çünki orada da sizdən bunu şifahi istəyirlər. Yazılı formada sadəcə A4-də aparıb çaşmamaq üçün standartlara məqsədə baxa bilərsiniz. Ona görə yəni özünüzü həyəcanlandırmayın. Əzbər bilməyə də ehtiyac yoxdur. Əzbər bir dənə məzmun xəttini bilsəniz kifayət eləyir. Mən musiqi ilə eləmişəm. Musiqi nümunələrini fərqləndirir. İndi musiqi ilə niyə əlaqələndirmişəm? Qoyun da deyim. Deyə siz müəllim elə məzmun xəttini izah edirsiniz hələ ki. Baxın musiqi hardadır? Burada. Musiqi aləmi, emosional dəyərləndirmə, musiqi fəaliyyəti. Şifahi nitq yazılıq, yəni şifahi nitq musiqin hansı bu məzmun xəttinə əlaqəli olar? Əlbəttə ki, musiqi aləmində. Çünki şifahi nitq lalələr, oxşamalar, bunlar hamısı musiqi aləmində yer alır. Ona görə birinci məzmun xəttinlə başlayır. İkinci, üçüncü rəqəmlər bizə lazım deyil. Onu da biz hardan götürürük? Musiqi kitabından özünüz yəni, baxa bilərsiniz. Metodik vəsaiti Google-dan yükləyib. Və yaxud da özünüz ayrı, yəni, araşdıra da bilərsiniz. Və yaxud da metodik vəsaitiniz də hazır formada da verilir. Amma çalışın ki, orada icma nümunəsi təqdim edəndə əlavə inteqrasiyalar orada deyəsiniz ki, onlar da deyəsin, vav, necə gözəl əlavə inteqrasiyalar verir. Yəni, inteqrasiyalar çox önəmlidir. Maraqlı əlaqələr qurmağa daha çox önəm verirlər. Və iş forması olaraq da kollektivdən iş, qruplarının işindən istifadə eləmişəm. Kim necə istəyir, istifadə eləyə bilər, cüddə eləyə bilərsən, fərdi də. Baxır, sənin dərsini necə qurursan. İş solu da Venn diagramdan beyin həmləsindən istifadə eləmişəm. Resurslarda A4 vərəqi dərslik, dərsimizin geçişi də induktivdir. Deduktiv dərs, təkrar dərs edilir, induktiv dərs. İndi induktiv, elə yadda saxlayın. Hal-hazırda keçdiyiniz dərs induktivdir. Çünki xüsusi fikirdən ümumi fikrə gəlirik. Və bunun başlıq geçişatına diqqətlə baxın. Standart M, standart S, məqsəd, inteqrasiya, iş forması, iş solu, resurs, samir sözünün başlıq hərfindən yadda saxlayın. Çünki ardıcılığı istəyirlər. Deyirlər standart, yəni dərsin geçişi hansı formatda olur? Gündəli icmalın hansı artıcılıqdan olur? Sən deməsən, standartımızı qoyuruq, məqsədimizi qoyuruq. Gördünüz, yadınızdan çıxır artıcılıq. Tez samiri yadınıza salın. S standart qoyuruq, sonra M məqsəd qoyuruq. İ inteqrasiya, İ iş sulu, İ iş forması, təlim sulu, təlim forması da deyirlər, onu da deyim. R resurs, bununla eləyə bilərsiniz. Dərsimizin geçişi də induktivdir. Və gəldik motivasiya. Maraqlı məqam. Yəni, ümumiyyətlə, icmalda ən diqqət elədikləri məqam İnteqrasiya ilə motivasiyadır. Mən inteqrasiyanı musiqidən eləmişəm, indi izahını verəcəm harada və motivasiya da önəmlidir. Məsələn, dediyim kimi, siz özünüz əlavələr eləyə bilərsiniz. Əlavə, məsələn, istədiyiniz kimi dərsi, yəni bu dərsi beyninizdə canlandıra bilərsiniz. Mən bu formatda təqdim eləyirəm. İstəsəniz də bunu əlavələr eləyib, orada da çıxış eləyə bilərsiniz. Üzr istəyirəm, aha, başlayaq. Deməli, motivasiyada müəllim uşaqlara belə müraciət edir. Uşaqlar və yaxud da əziz şagirdlər, ananın öz körpəsini yuxuya verməsi məqsədi ilə söylədiyi nəğmələr necə adlanır? Uşaqlar deyir ki,
Laylalar və müəllim şagirdlərdən bildiklərin laylalardan birini zümzüm eləmələrini xahiş edir. Görsünüz, musiqi ilə əlaqələndirdim burada. Yəni, motivasiyanın içində inteqrasiyanı elədim. Yəni, onlara maraqlı gələr ki, gör necə bunu elədi. Yəni, onunla o məqamı çox istəyirlər, çox sevirlər, maraqlı bir şey olsun. Və çalışın ki, mövzunuzun adını elə sual kimi qoyun ki, mövzunun adını uşaqlar özləri sizə təqdim eləsinlər. Məsələn, müəllim burada təsdiqləyir ki, bəli, doğrudur. Bəs öz körpəsini atıb tutan, əyləndirən, əzizliyi boynadan ananın oxuduğu nəğmələrə uşaqlar nə deyilir? Uşaqlar da deyir ki, oxşamalar. Həmçinin deyirəm ki, uşaqlara oxşamalar et, hər hansı bir nümunə deyin, zümzüm eləyin. Görsünüz, musiqi ilə əlaqələndirdim. Sonra müəllim yenə davam eləyir. Deyir ki, müəllim Məmməd adlı qəhrəmanın adını hara dəyişitmişik uşaqlar? Uşaqlar deyir, nağıllarda. Görürsünüz, şifahi xalq ədəbiyyatının nümunələrini bir-bir adını uşaqlardan alıram. Laylanı aldım, oxşamanı aldım, nağılı aldım. Üç dənəsini adını aldım. Ben aldıqca da lövhədə qeyd edirəm. Uşaq müəllim davam edir. Bəs Basat, Salur Qazan, Təpəgöz sürətlərinə harada rast gəlmişik? Uşaqlar deyir, kitab Dədə Qorqud dastanında. Bu da yazılı ədəbiyyata aiddir. Müəllim davam edir. Nizami Gəncəvinin bizlərə qoyduğu ən böyük hiss nədir və o hiss nədən ibarətdir? Uşaqlar deyir, xəmsə və beş böyük, xəmsə də beş böyük poemadan ibarətdir və poemada yazılı ədəbiyyata aiddir. Gördünüz, beş dənə misal çəkdim mən onlara. Üçü şifahi xalq ədəbiyyatı, ikisi yazılı ədəbiyyat və mən bunların adını lövhədə yazıram. Yazıram şifahi xalq ədəbiyyatı, yazılı ədəbiyyat. Və uşaqlar birlikdə sualları cavablandırandan sonra fikirləri dinləyirik və uşaqları mən iki qrupa bölürəm. Laylalar qrupu, qəzəllər qrupu, kim istəyir, üç qrupa bölsün, dörd qrupa bölsün. Baxır sizin dərsinizin geçişatına və qruplara da tapşırıqlar verirəm. Tapşırıqda nə qeyd edirəm? Deyirəm ki, şifahi və yazılı ədəbiyyata aid verilmiş nümunələrin oxşar fərqli cəhətlərini Venn diaqramda hazırlayıb orada qeyd edin. Baxın, başda iş üsul olaraq mən nə qeyd eləmişdim? Venn diaqramı beyin həmləsi. Beyin həmləsi olaraq motivasiyada uşaqlara suallar verdim. Venn diaqramında istifadə eləm. Yəni, burada nə yazırsınızsa, onu tətbiq eləməsiniz. Mən burada onları bəzək üçün yazmamışam. Tətbiq eləyirəm deyə yazmışam. Yəni, ona diqqət eləyin orada. Çünki siz orada aydan çaydan yazın, gəlin burada təqdim eləmin. Orada deyirlər, xeyr ola, niyə belə yazıbsan bəs? Tədbiq eləyəsənsə onları yazmasın. Ona görə bir-bir dedikcə orada göstərəm ki, baxın, bunu orada qeyd eləmişəm. Deməli, laylalar, qəzəllər qrupuna böldüm. Deyirəm ki, uşaqlar oxşar fərqli cəhətləri Venn diaqramında qeyd eləyin. Qruplar da başlayırlar işlərini təqdim eləməyə. Laylalar qrupu fərqli cəhətləri ortaya qoydu. Nəsələn, laylalar qrupuna deyirəm, fərqli cəhətləri ortaya çıxardım. Qəzəllər qrupuna deyirəm, oxşar cəhətləri. Və yaxud da ikisinə də deyə bilərsən ki, həm oxşar, həm fərqli çıxar. Fərqi yoxdur. Deməli, lailə qrupu fərqli cəhət bunu çıxardır ki, şifahi ədəbiyyat yazılı ədəbiyyata nisbətən daha qədimdir. İlk öncə şifahi ədəbiyyat, sonra yazılı ədəbiyyat yaranıb. Şifahi ədəbiyyat özündə dil və üslub xüsusiyyətlərini saxlamır. Yazılı ədəbiyyat dövrün üslub xüsusiyyətlərinə əməl etmiş olur. Yəni, yazılı ədəbiyyat bunu əməl edir, amma şifahi ədəbiyyat yox. Şifahi ədəbiyyat şifahi şəkildə inkişaf edir, yazılı ədəbiyyat yazılı formada inkişaf edir. Şifahi ədəbiyyat müəllifsizdir, yazılı ədəbiyyat müəlliflidir. Yəni ki, bunlar fərqli cəhətləri tapıblar və mən də şagirdlərin tapdıqlarını öz əlavəm eləyirəm. Burada da Vygotsky nəzəriyyəsinin scaffolding mühitini qurmuş oluram və deyirəm ki, şifahi ədəbiyyat çox variantlıdır, yazılı ədəbiyyat tək variantlıdır. Uşaqlar da deyir, müəllim necə? Onlara maraqlı gəlir və mən də vurğuluyuram ki, şifahi ədəbiyyat nümunələri yazı olmadığına görə yazıya alınmamışdır. Beləliklə, günümüzə qədər müxtəlif dillərdən keçərək, müxtəlif variantlarda bizə gəlib çatır, çatan bu şifahi ədəbiyyatı nəticədə çox variantlı formada nəticədə onun çox variantlı forması yaranmışdır. Yəni, müxtəlif versiyalarda bizə gəlib çatıbdır. Amma yazılı ədəbiyyat tək variantlıdır. Nəyə görə? Çünki bu ədəbiyyat nümunələrini söyləyən şəxs yazıldığı dövr və mövzu konkret olaraq bəlli olmuş olur. Və qəzəllər qrupu çıxış edir oxşar cəhətlərdə. Onlar vurğuluyurlar ki, hər ikisi, yəni şifahi də yazılı da
söz sənətidir. Hər ikisi bədii ədəbiyyat nümunələrdir. Hər ikisi ümumilikdə xalqın rifahına, xalqa xidmət göstərir. Hər ikisinin əsas mövzusu insandır və onun ətrafında baş vermiş hadisələr ədəbiyyatın lirik, epik, dramatik növlərində ədəbiyyat nümunələri də mövcuddur. Və şagirdlər bunu tapırlar və müəllim də öz əlavəsini eləyir. Yəni, uşaqlara istiqamət verir. Deyir ki, şifahi ədəbiyyatın lirik növündə janrlar var, epik növündə janrlar var, dram növündə janrlar var. Onlar hansılardır? Müəllim vurğulayır və deyir ki, lövhədə də yazaraq, lirik növün janrları bayatı nəğmə tapmacalardır və bunlara da əlbəttə dedikcə misallar da verə bilərsiniz. Lap maraqlı alınar, tapmacalar deyə bilərsiniz, nəğmələr, epik növə ait janrlar, rəvayət, əfsanə məsələlərdir. Dram növünə ait janrlar, xalq oyunları, xalq tamaşaları şəbihlərdir. Yazılı ədəbiyyatda isə lirik növdə qəzəl, qəsidə, qitə, qoşma, epik növdə novella, oçerk, roman, hekayə, dram növündə də komediya, faciə, dramdır və bunlar da əlavə olaraq şagirdlərin nəzərinə çatdırıb onlara əlavə məlumat verə bilərsiniz. Və tərtib edilən nümunələr üzərində də kollektiv şəkildə müzakirəni apardılar. İncə dedik, xalq oyunların adlarını çəkirlər, rəvayətlərin, əfsanələrin, bayatılar, qəzəllər, qəsidələr çox maraqlı keçər dərsimiz. Və nəticədə səhv yazılan cavablar da əlbəttə ki, düzəlişlər edilir. Ev tapşırığı olaraq da uşaqlara şifahi və yazılı ədəbiyyata aid 10 nümunə yazmağı tapşırıram. Əlbəttə ki, keçilən bədii əsərlərdən, yəni nələr keçmiş istəyənə kimi, onlara aid. Və qiymətləndirməmi də, baxın, qiymətləndirməmi məqsədi əsasən götürməliyəm. Məqsəd də standartdan götürmüşəm. Yəni, standartlar çox olur. Mən sadəcə ikisini yazmışam. Siz metodik vəsaitdən də əlavə edin. Yəni, bunu yox, əlavələrini götürə bilərsiniz. Amma çalışın, standart çox olmasın. Və qiymətləndirmə standartımı da belə vermişəm ki, qiymətləndirmə səviyyələrimi daha doğrusu, birinci səviyyə, yəni bədii nümunələrin müzakirəsində ünsiyyət mədəniyyəti nümayiş etdirməkdə çətinlik çəkir. Yəni birinci səviyyə çətinlik çəkəndir, yəni iki alandır. İkinci səviyyə isə problemə müqayisələr, ümumiləşdirmələr aparmaqla münasibəti müəllimin köməyi ilə təyin edilir. Bu üç alan uşaqdır. Üçüncü səviyyə bədii nümunələrdəki başlıca fikri anladığını qismən nümayiş edir. Bu, dörd alan uşaqdır və bədii nümunələrdəki başlıca fikri anladığını düzgün formada nümayiş etdirir. Bu, beş alan uşaqdır. İndi deyə bilərsiniz ki, müəllim, nəyə görə məhz bu sözləri seçdiniz, digərlərini yox? Və yaxud da bunları da eləyə bilərsiniz. Gəlin, baxaq. Baxın, standartdan belə götürə bilərik. Birinci standart nə idi? Problemə, müqayisələr, ümumiləşdirmələr aparmaqla münasibət bildirir. Bunu dörd səviyyədə gəlin deyək. Dörd səviyyədə deyirəm ki, problemə, müqayisələr, ümumiləşdirmələr aparmaqla münasibət bildirməkdə çətinlik çəkir. Problemə, müqayisələr, ümumiləşdirmələr aparmaqla münasibəti müəllimin köməyi ilə edir. Problemə, müqayisələr, ümumiləşdirmələr aparmaqla qismən onu nümayiş etdirə bilir, qismən təyin edə bilir və problemə, müqayisələr, ümumiləşdirmələr aparmaqla münasibəti sərbəst şəkildə təyin edir. Yəni, bu bir dənə fikri 4 səviyyənin 4-ündə də deyə bilərsiniz. Sadəcə mən ondan, bundan, yəni hərəsindən vermişəm ki, maraqlansın. Bir dənəsinə görə siz orada qəbahat tuta bilərlər ki, nəyə görə bir dənəsini götürüb 4 səviyyədə bölsünüz. Digərlərindən də istifadə edin ki, oyun daha maraqlı olsun, rəngarəng olsun. Fikrim ümidvaram çatdıra bildim. Məsələn, burada bir səhifə yarım həcmində təsvir və müqayisə xarakterli mətin yazır. Bunu deyə bilərsiniz ki, birinci səviyyədə bir səhifə yarım həcmində təsvir və müqayisə xarakterli mətni çətinliklə yazır, müəllimin köməyinə yazır, qismən yazır, bir də düzgün şəkildə, sərbəst şəkildə yazır. Dörd səviyyədə də verə bilərsiniz. Yəni, istənilən məqsədi, standartda veriləni dörd səviyyədə də yaza bilərsiniz. Bu qədər ümidvaram fikrimi çatdıra bildim. Məzmun xəttlərinizi əzbərin. Onu qeyd edeyim ki, dil ədəbiyyatçılar ana dili və ədəbiyyatı, yəni Azərbaycan dili ədəbiyyatın məzmun xəttini əzbər bilmədi, çünki ikisini soruşurlar. İbtidailər də Azərbaycan dilinə riyaziyyatın məzmun xəttini əzbər bilmədi. Digəri musiqini, təsvirincə sənət, həyat bilgisini bilməyə ehtiyac çoxdur. Qalan bütün fənlər də yalnız öz fənninin məzmun xəttini əzbər bilməlidirlər. Məzmun xəttini əzbər bilməmək, öz adını bilməmək kimi bir haldır. Və mütləq dinləyib anlamaq, məsələn, dinləmək anlamaq yox. Ədəbiyyatda ədəbiyyat və həyat həqiqətləri, daha deməməsi ədəbiyyat və həyat həqiqətlərindən danışmaq. Özünüzdən əlavə heç bir söz əlavə eləmirsiniz. Necə var elə? Yəni,
Bir de onu deyim ki, sual verə bilərlər ki, fənninizin predmeti nədir? Fənnin predmeti onun vəzifəsidir. Vəzifə də onun məzmun xəttidir, yəni məqsədidir. Bunu onu deyəndə, predmet deyəndə həmişə bu cavabı verir. Məzmun xətti nədirsə onu. Bu qədər uğurlar, inşallah növbəti icmalarda hazırlayıb bu şəkildə sizə təqdim edəcəm və bunun əsasında da siz mütləq hazırlamalısınız ki, orada öz fikrinizi təqdim edə biləsiniz. Bu qədər uğurlar.